bu gecede gözlerini gözyaşında yu. Ellerini gözyaşının yoluna bırak. Yokluqları yokluğunun sağında unut. Ağrıları sağlığının soluna bırak. Gecelerden sabah gözle açıldı belki. Her gün belə umudunu umuda bağla. Hayalların bulutlardan su keçirince otur belə. Otur belə o gelmeyen sabahı ağla. Gün görmeye bircə qırıq bəhane axtar. Günsüzlükdən qurtulmağa zamanın olsun. Baxışının soyuğuna güneşi qaytar. Bu soyuqdan adlamağa amanın olsun. Bu gecədə əllərini yağışda islat. Yaşamağa bircə qırıq. Yaşamağa bircə qırıq. Cumanın olsun.